Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində mərkəzi yoldan 350 metr içəridə belə bir üç otaqlı həyət evi satılır. Görürsünüz ki, həyətin üstü navislə örtülüb. Həyətdə güzgü, uvalik var. Bura mətbəxidir. Mətbəx mebeli evin içində yığılıb. Ha, bura sanitar qovşağıdır. Gördüyünüz ki, böyükdür. İşığı yanmır deyənə, lampiçkası yanıb, qaranlığı düşür. Bura zalıdır. Sənəd bələdiyyənin götürmə kağızıdır. Bura yataq otağıdır. Bura qonaq otağıdır. Bura ikinci yataq otağıdır. Üç otaqdan ibarətdir. Start qiyməti 46 min manatdır. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.